yere insanlar birbirine halallık alsın. Haram halam olmayacak. Halallık alsın. Bizden halallık isyan olmayı, biz de halallık vermiyoruz. Haram halam. Ne bilmediler bu halallık. Halallık haramı da bilsin. Dördüncü mikrofon bütün mehlelerinde kaos. Bak bu vəziyyət. Hara gedək? Kimə deyək? İndi bağırırıq, səsimizi duyan yoxdur. Nə olur, səsimiz olur. Bu bina uçsan, kim cavab verəcək? Bizə nə isə olursa, kim cavab verəcək? İnsanların haqqına gedir. Nə bax bunu, bəs sən? Hal-hazırda Nəsimi rayonu 4-cü mikrorayon Cavad xan küçəsi 68H binanın həyətindəyik. Ərazidə iki bina arasında tikinti aparılır. Tikinti ilə bağlı bina sakinləri narazılıq edir. Biz də müsafatkom olaraq əraziyə gəlmişik şikayətçiləri dinləməyə. Bizim şikayətimiz MTK, Fidan MTK-dandır ki, bax, 2-3 gündür ki, burada başlayırlar tikintiyə. Biraz səs-küy qaldırandan sonra çəkiblər biraz arxaya. Amma bizim fikrimiz odur ki, tam dayandırmaq. Hal-hazırda tikiləcək binalar arasında məsafə indicə ölçülübdür. İndicə ölçülübdür. 15 metr məsafəyə qoyulub. Qanunvericilikdə 17 mərtəbəli binanın arasındakı məsafə 50 metr olmalıdır. Baxın, görün, 50 metr var. Bizə bu ərazi, deməli, 34 santini, 34 metrən 34 metrə ayrılıb. Qanuna uyğun olaraq 15 metr məsafədən sonra bizim qırmızı xətt verilib. Qırmızı xəttdən sonra 10 metr içəridə olmaqla 25 metr binadan binaya olaraq binanın yəni tərtiblənib. 5 tərəfdən əhatə olunub 5 mərtəbəli binalarla. Hər tərəfimiz bağlıdır. Zəlzələ olduğu zaman hara qaçacaq? Çıxışımız uçdu bina hara qaçacaq? Deyin. Əlaqədar təşkilatlar desin. Bizim prezidentimiz deyir ki, mən xalqın xidmətçisiyəm. Məmur xalqın xidmətçisidir. Keçmişi indi bura. O, bu tikinti aparan şirkətin sahibi bilirsən bizə nə deyir? Mən ərazimə niyə girmisən? Mən kimisə torpağına girmişəm. Mənim də torpağımdır. Sən kimsən? Şəxsi mülkiyyət kimi şəxs adamdan alınır. Kimdir şəxsi mülkiyyət kimi? Mən onu, yəni, onu alan şəxsi deyə bilmərəm. Yəni, bilmirəm daha doğrusu. Çox yerə şikayət vermişik. Fövqəladə Hallar Nazirliyi gəldi, nümayəndərin biri, təşkil burada xəbərdarlıq edəndən sonra dayanmışdı. Təzdən o gedəndən sonra tikinti yenə də davam edirdi. Hasarı oradan çıxarmışlar, hasarı yenidən bərpa elədilər. Bizim ərazi burdan, o hasar, o hasar ki sökülüb vətəndaşlar tərəfindən, o hasardakı bir metrə yarım, bir metrə yarım bizə verilən ərazidən içəridə çəkmişik. Bu ərazi, bax bu ərazi bizimdir. Bu ərazidə, bax bu ərazidə dediyiniz bu yan hissədə deməli 10 metrə məsafə bundan, bax bu xəttdən 10 metrədə içəridə binanın özünü qoyulacaq. Bax burdan girişdir. 2003-cü ildən avariyanın status verilib bizim binaya. Bizim binamız neçə santimetr aşağı oturub da. Elə şey olar, xanım. Deməli, bunu qazanda, bu tərəfi qazanda. Bizim binamız, mən 3-cü mətbədə yaşayıram. Bizim binamız sirkələnirdi. Siz təsəvvür edin. Bunlar buranın. Qazsalar, bu bina uçsa, kim cavab verəcək? 3 gün, 4 gün, 2 ekskavator olub yer dağıtmaq üçün bağlanırlar. Gördüm, bütün bu ev bütün sirkələnir. O ondan sonra olur. 2003-dən bəri bina təhlükəli vəziyyətdədir. Bununla bağlı sizə məlumat verilibmi? Bizdə elə qeyd yox. Bizdə, yəni bizdə kimə müraciət edir, elə bir qeyd yox. Bura bina tikilməli yer deyil. Qanun qayda yoxdur. Cəmaatı heç kim eşitmir. Cəmaat nə eləsin, uşaqlar da oynasın. Bugün təkərin altında kukla qurub, maşın təkərinin altında kuklu ilə oynayırdılar. Bəs sabah bizim gənclərin, bizim gələcəyimiz olan bu uşaqların axırı hara gedəcək? Parkın yarısından götürürük. Bak görürsünüz, bak bu ağaçlar da parkın içində olub. Xeyr olar, o buradan bağlayıblar, xeyr olar. Necə gözəl tut ağacını qazıb çıxardırlar. Necə gözəl ağaçları. Bir yaşınlığa baxın. Gedin baxın görün, kökə üzdə qalıb. Bu şey aşır ağaç. Bak kəsilən ağaçlardır. Bak kəsilən ağacın yerini. Kövrə verib qalxın. Təzə kəsilmi baxın. 2 ay bundan qabaqdan başlayıblar, təzə başlayıblar, torpağı töküblər üstünə bastırırlar. Ağaclar, deməli, qalmağına qalacaq, amma hansı düşəcəksə o
Ekologiya Nazirliyinin tərəfindən aqlaşdırılacaq, ödəniş olunacaq. Yəni o ancaq o şərtlə. Nazirliyin sərəncamıyla. Mən Azərbaycanlı deyiləm. Bura Azərbaycan torpağı deyil. Mən Azərbaycan vətəndaşı deyiləm. Mən də razıyam. Leyla xanım Əliyeva çox sağ olsun. Bütün həyətləri abadlaşdırıbdı. Onlardan istifadə edərək onların xəbəri yoxdur deyə bu vəziyyətə saldılar bizim həyəti. Çox xahiş edirik, səsimizi onlara çatdırasınız.